Mənim yadıma düşdü Ühüd müharibəsində nazil olan, o barədə nazil olan bir ayə. Ayəni hamınız bilirsiniz. فَبِمَا رَحْمَةٍ مِنَ اللّٰهِ لِنْتَ لَهُمْ وَلَوْ كُنْتَ فَزَّنْ غَلِيزَ الْقَلْبِ لَنْ فَزُّ مِنْ حَوْلِكَ فَعْفُ عَنْهُمْ وَاسْتَغْفِرْ لَهُمْ وَشَاوِرْهُمْ فِي الْأَمْرِ. Ühüd müharibəsində məğlubiyyət oldu. Peyğəmbərin sözünə qulaq asmadılar. Əmirləri pozdular. Səhlənkarlıq etdilər. Peyğəmbəri tək qoyub qaçdılar, dağa sığındılar. Da nələr etmədilər. Nöqsanlı cəhətlər hamısı üzə çıxdı Ühüddə. Ona görə o Məkarim Şirazi ağa nəql eləyir Əl-Mənar təfsirindən. Deyir ki, Əl-Mənar təfsirinin müəllifi Əhl-Sünnə təfsiridir. Əl-Mənar təfsirinin müəllifi öz ustadından, Muhammed Əbduhdan, misirli alim Nəhcül Bəlağaya şərh yazıb. Muhammed Əbduhdan nəql eləyir ki, o deyir, deyirdi mənim ustadım. Muhammed Əbduh deyirdi, əgər mənə ixtiyar verilsəydi və deyilsəydi ki, Ühüddə qələbəni seçərdin, yoxsa məqlubiyyəti, mən məqlubiyyəti seçərdim. Çünki bu məqlubiyyətlə nöqsanlar üzə çıxdı. Müsəlmanların görə bilmədikləri nöqsanlar hamısı üzə çıxdı, ondan sonra özlərini islah etdilər. Nəysə, sözün onda deyil. İndi sınıblar, məqlubiyyət, 70 şəhid, Həmzə Seyyidü Şühada şəhid oldu, 7. Bunların bir cəzası olmalıdır. Çünki onlar Peyğəmbərin əmrini pozub. Bütün məqlubiyyət, bütün bu şəhadət o əmri pozanların öhdəsindədir. Ühüddə o keçidi buraxdılar öz başına, getdilər qənimət dalınca. Yaxşı, cəza nə olmalıdır? Ümmət sınıb, müsəlmanlar sınıb, cəzadan çox bunlara gərək sevgi, məhəbbət verəsən. Dirçəldəsən onları. Onların itmiş ruhları, ruhiyyələrini özünə gətirəsən. Bu lazım idi. Və böyük insanlar, böyük sərkərdələr, böyük şəxsiyyətlər bu cür ediblər. Allah təbarəkə və təala da Peyğəmbərə bunu buyurur. Ayə onu deyir. Allahın rəhməti sayəsində onlarla yumşaq, yaxşı davranırsan sən. Əgər kobud olsaydın, daş yürəkli olsaydın, sənin ətrafından qaçardılar. Elə isə, fa'fu anhum, onları əff elə. Bəh, bəh, bəh. Onları əff elə. Görün, nə boyda günah sahiblərdir bunlar. Fa'fu anhum, onları əff elə. Vəstəğfir ləhum, və onlar üçün istiğfar elə. Allah-u Teala'dan onların bağışlanmağını dilə. Məkarim Şirazi ağa nümunə təfsirində deyir, fa'fu anhum, onları əff elə, Peyğəmbərin özünə etdikləri günahlardır. Yəni, onların Peyğəmbərin haqqını pozdular. Allah da Peyğəmbərə buyurur ki, sən öz haqqını əff elə. Mən şəfaətçiyəm. Allah da şəfaətçi rolunu oynayır. Deyir ki, ya Rasulum, sən öz haqqını əff elə. Mən sənə şəfaatçı kimi gəlmişəm yanına. Və istəğfir ləhum. Sən də onlar üçün şəfaatçı ol, mənimlə onlar arasında. Onlar sənin də haqqını pozublar, mənim də haqqını pozublar. Sən əff elə, mən istəyirəm səndən, sən də məndən istə, mən də onları əff eləyim. Və istəğfir ləhum, istiğfar elə onlar üçün. Sonra da və şavirhum fil əmr. Və yenə də məşvərət elə onlarla, şəxsiyyət ver, nəzərlərini, fikirlərini öyrən və onları dirçəltdi. Görürsünüz, sevgi, məhəbbət bu ayənin bütün hərflərində məhəbbət elə təzahür eləyib ki, din bax budur.